Paytaxtın Nizami rayonunda mağazadan uğurluq etdiklərinə görə saxlanılan şəxslərin digər əməllərinin üstü açılıb. Məlum olub ki, onlar paytaxtda və bölgələrdə yüzlərlə avtomobili yarıblar. Naməlum şəxslər mağazanın giriş qapısını sındıraraq içərdən 450 manat pul götürüb və hadisə yerindən qaçıblar. Faktla bağlı Nizami rayon polis idarəsi 25-ci polis şöbəsində məlumat daxil olan kimi cinayəti törədən şəxslərin axtarışlarına başlanılıb. Baş vermiş cinayət hadisəsi ilə əlaqədar Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayət hadisəsini törədən baş şəhər sakinləri Abbasov Ceyhun Səxavətoğlu və İsayev Elxan Rəfailoğlu saxlanmışdır. Saxlanılan şəxslərin ətraflarında araşdırma aparılan zaman onların başqa cinayətlərinin də üstü açılıb. Belə ki, Ceyhun Abbasov və İlxan İsayevin paytaxt ərazisində, eləcə də ayrı-ayrı bölgələrdə yüzlərlə avtomobilin şüşəsini sındıraraq salondan oğurluqlar etdikləri məlum olub. Onlar ifadələrində törətdikləri cinayətləri etiraf ediblər. Obyektə girmişəm, ATV-nin gecə vaxtı qapısını açıb, çənə girib pul götürmüşəm. Ondan əlavə maşınlara girmişəm, bir yüzə yaxın. Bakının bütün rayonlarında olub oğurluq işlərim, ancaq xarici maşınlara girirdim. Sumqayıtda da olub, Abşerimdə da olub. Abşer rayonlarda, Gəncədə, Şəmkirdə, Bakıda, eləsində olub, pul olub, eləsində olmayıb. Ondan bir yerdə son, yəni bir ay əvvələ qədər Bakı şəhərinin müxtəlif yerlərində, tanımadığımız ərazilərdə bilmədiyimiz cürbəcür maşınların şüşəsini atverka ilə qırıb, girirdi, nə bilim, ondan sonra içindən pul götürürdü və yaxud pulumuz olmayanda da ki, bahalı telefonuza da olsa. Saxlanılan şəxslər barəsində toplanan materiallar araşdırılması üçün Nizami rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Onların digər cinayətlərdə iştirakı da istisna edilmir. Həmin şəxslərin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, Nizami rayon polis idarəsinə və ya 25-ci polis şöbəsinə müraciət edə bilərlər.